Sağlığını atı izleyiciler, bu mesela anlaşacağız. Herkes salonluyor, sağ kesmesinde gördüğünüz gibi ne kışın kutsalı, yaşayış təyinatlı, ana prospekti 200 metr mesafede suyu, gazı, ışığı, kanalizasiyası olan gördüğünüz gibi böyle bir mehteşem bir evle karşınızdır. Heyetin bir her bir tarafının abesinin altındadır. Kışın çay, vid, tam eti vurulub. Kışın burada ne yapıyorlar? Baxa bilərik, gəlin. Pal-pal zadda var, evin yanında orası var. Bak, evin bir yanında orası var. Oradan da rastlar. Bir usulden parla oradan da rastlar. Biz de isterdik. Kaşın. Tam gün yaşayın. Nasıl bir kıymeti de verir. İnşallah. Bekle gelmiş. Bak ama evin yanından da rastlar. Kaşın. Bak hayata bakabilir. Hayata 2 lira 3 lira. Rahatlıkla maşın biri. Bir şey gel geliyor. Biz de evlerimiz. Kimin kası var? Burada kombinin xatları seçilir. Hansı futbolu uzadayım. Sancı futbol. Yani kombinin çıxardı. Kombini koşturabilirsiniz. Kurama. Yani qazınız da her bir şeyi qaydasında. Gəlin inşallah. Gözəl bir yerlə tanış olaq. Nə əzəmli konsolundan deyəm. Bir daş. Bir yerdə 2, 3, 4, 5. 5 daş kürsünün üstündə çox gözəl bir evdir. İnşallah Allah balanı da satanı da xeyrin versin. Kimə ev qismət olacaqsa çox gözəl evdir. Münasib bir qiymətə də verilir. Real alıcı endirim də olacaq. Tam əşyalı satılır. Nə görürsünüz əşyalı hansı olacaq? Girdik. Girən kimi interneti. Wi-Fi qaydasında. Bəşir yalnız əhmət olmasa. Baxa bilər ki, deyəmiz sanız evi var. Nə bir fırdayın, kafe limitla. Hər bir şey qaydasında hürmət izləyicilərimiz. Bir dənə baxa bilərik. Hər bir şey qaydasındadır. Bir dənə baxa bilərik. Bir dənə hava hürmət izləyicilərimiz. Baxın. Hər bir şey bunlar hamısı qaydasındadır. Hürmət izləyicilərimiz. Bugün torpaq saatda baxaq. İki otaqdan bir torpağa düzəlmədi. İnşallah. Allah alanı satanı deyir versin. Keçək. Bunu bağlanıb. İnşallah. Keçirik. Şu otağdan üç otağa düzəlmək. Deməli burada mətbəx zal. Belə bir variant eləyirlər. Gördüyünüz kimi. Gördüyünüz kimi. Stul, stul, divan. Nə bilir burada kravat var. İran pesidir. Hələlik istəyirik. Baxa bilərik. İstəyirik İran pesidir. İran pesidir. Radiator xəttləri də hamısı çəkilib. Göstərə bilərəm radiator xəttləri. Baxaraq deyir görməkdə izləyirlərimiz. Baxın, radiyat xəttləri hamısı çəkilir. Gördüyünüz kimi, mətbəx mebildir, qaz peçidir. Və bu gördüyünüz bütün stul-stul əşyalar hamısı qalır. Dəzəyəndə domuz o tərəfə geç. Gördüyünüz kimi, iki dənə də belə yataq otağı var burada. İki dənə də yataq otağı var, pərdəsi, lüstrünə qədər hər bir şey nə görürsünüz qalır. Qubcalı evdir, yəni bir, burada yəni evə də praktiko, yəni qeydətə düşmək olur. Adına da deyək, inşallah, keçək burada yataq otağı. Burada belə bir yataq otağında belə bir variant var, hörmətli izləyicilərimiz. Baxa bilərik. Aboylarınız var. Təmir əla səviyyədə. Yer poldu, çorlu taxtası zadı, hamısı qaydasında. Hörmətli izləyicilərimiz. Gördüyünüz kimi bu şifoniyə də saxlanılacaq, bu taxta saxlanılacaq. Yəni havası təmiz olan yerdir, lüstrü var, lüstrünə qədər hər bir şeyə saxlanacaq. Tam təmirli, münasib qiymətə təcili satılır. Behnə gəlin, gördüyünüz kimi, yəni navesi nə qədər var həyətin? Qubcalı evdir. Ofis otağı göstərdik. Yox, keçin indi ofis otağı da göstərir, hörmətli izləyicilərimiz. Bir dənə də yataq otağı burdadır, hörmətli izləyicilərimiz. Baxa bilərik. Bir dənə də yataq otağı burdadır. Qəşəng, aboyları zadı, hər bir şey qaydasındadır. Üstünə qədər. Yerdə pol, taxtadır, atmalar hansısı xatılır, çorlu bolu, taxtası, aboyun təmiri. Münasib bir qiymətə, ucuz bir qiymətə satılır. Hörmətli izləyicilərimiz, münasib qiymətə, ucuz bir qiymətə satılır. Yəni ki, inandırım sizi, yəni Qubcalı düz ana yolun prospekt, Hedəliyə prospektinin 200 metr məsafədə yerləşir. İnşallah, yəni şəxsi normal özü təmirləmiş qardaş, yaşanılmış evdir. Hal-hazırda da yaşayış var evdə. İnşallah, yan alıcılarınız buyursunuz, zəng edəsiniz.